Salam əziz bağbanlar, hər birinizi salamlayırıq. Əziz izləcilərimiz, bu gün sizə Faltfer sortunu tanıtacağıq. İnşallah özünüz görəcəksiz. Əkmək istəyənlər də bu videodan yola çıxıb inşallah əkə biləcəklər. Bu ağac yığılıb amma ağacda qalıb ə, saxlamışlar biz üçün çəkilişləməyə. Qadaşov bağlarıdır. Bağbana da təşəkkürümü bildirəm icazə verdiyinə görə. İnşallah bu sort bizdə yox idi. Gəldim ki burada çəkiliş eləyək. Siz də tanıyırsınız. Və kalibər ölçən də almışam. İndi onu göstərəcəyəm. Bax, sort budur. Bayaq 1-2 dənə yedim. Kalibri əladır. Həqiqətən çox xoşuma gəldi. Tamını da yeyəndə, e, deməli, Napoleon dadını verir. Qabığı yumşaqdır, amma Napoleon dadını verirdi yeyəndə. Yəni elə bir hissiyat yaratırdı adamda. Bax gördüyünüz kimi, Folfer sortu, e, forması biraz belə deyim də, Napoleona da oxşuyur. Və bir tərəfdən də kameranı tutmuşam. Burada barmana göstərməyə çalışıram. Yəni bir Hələ bir ki ürek forması alması da var. Belə qırağdan göstərim. Görürsünüz bu şəkildə. İndi birazdan bulum bir dəqiqə kalibr də ölçücük nəcətdirsə onu da göstərəcəm. Bax bu ağacda ilkin forması budur, rəngyalan forması budur. Bu xarici sortlar daha çox bir-birinə oxşuyur. Falfər bax budur. Yəni istədim çəkim göstərim. Keçək indi ikinci ağacına, orada da meyvələrindən qalıb göstərəcəm sizə. Bax gördüyünüz kimi bax elkin fazası budur. Bun yel vurub sayif qalıb. Kalibri həqiqətən çox xoşuma gəldi, gözəldir. Bir də kalibrini ölçüb sizə deyirəm bu neçədsə. Bəli hazırda bağbanlar gördüyünüz kimi kalibri təxminən bunun 33-34-dür. Biraz da sıxmışam, yəni içəri doğru qilas girib, yəni düşməsin deyə eləmişəm, bir əllə dəm çəkməyə çalışıram. Qaşaq sortdu. Folferisini sizlərə tanıtımını elədim bayaq təlimdən düşdü. Tezən yenə düşməsin. Tanıtdım ilədim. İstəyənlər əkə bilər qardaşlar. Bir dənə də göstərək. Bax, gördüyünüz kimi Folfer budur. Bu sortdur. Xeyrli olsun hər kəsə. Bağbanlara təşəkkürlərimizi bildiririk. İnşallah ki bol ruzulu il keçirsin. Bütün sortlarda hamınıza uğurlar.